Sen olursun. Bütün Azerbaycan canlı. Tamam. Ne oldu? Ne oldu? Hiç ne? Üç nefer tanıştı da yandı. Uzanma uzandı. Geç çağırıldı. Mahkemede de yine de yani oyun çağırırlar. Təsəvvür eləyin, balaca bir şüşəri o qədər oraya yani, öz işçilərini yığdılar. Yani, ayaq üstə qalmağa yer yox idi orada. Yani. Hakim vəkillər müdafiə elədilər. İndi baxacaq. Yani, çünki hamısı danışa bilmədi, digər vəkillər müdafiəsi qaldı. Deməli, danışan vəkillər, Qarın Məmmədovun vəkili çıxış elədi. Yoni Səfərovun vəkili çıxış elədi. Rasimin vəkili çıxış elədi, Hamletin vəkili çıxış elədi, Akifin vəkili çıxış elədi, digər vəkillərin çıxışı isə qaldı 15-nə təyin olunan. Vəkillər yəni o istintaqda aparılan araşdırmaların yanlışlığından və onların işgəncə altında ifadələrini aldıqlarını qeyd elədilər. İndi nə dərəcədə yəni hakim doğru qərar çıxaracaq onu yəni hələ bilmirik. Biz de inanmırıq da heç, yani hakim sifarişlə işləyən bir məhkəmədən yani ədalətli bir qərar da gözləmliyik zaten biz.